Tərtər rayonunda pambıq sahələrində becərmə işlər aparılır. Bu il Tərtər rayonunda 2511 hektar sahədə pambıq əkilib. Hazırda çiçəklənmə fəzasının başlanması ilə əlaqədar birinci vegetasiya suvarmasına başlanılıb. Yüksək pambıq məhsulu yetişdirmək üçün agrotexniki tədbirlər kompleksində vegetasiya suvarmaları həll edici rol oynayır. Ən mühüm agrotexniki tədbirlərdən biri də pambıq sahələrində cərgə aralarının yumşaldılması işləridir ki, bu da rayon üzrə yüksək səviyyədə aparılır. Bununla da torpağın üst qatı normal nəmlikdə yumşaq və dənəvər halda qalır, həmçinin kökçürümə xəstəliyinin qarşısı alınır. Hal-hazırda 2023-cü il təsərrüfat ilində Tərtər rayonunda 2511 hektar əkin sahələrində pambıq bitkisinin səpin işləri aparılmışdır. Ondan MKT şirkəti üzrə 1287 hektar, Azərpambıq şirkəti üzrə 1224 hektar ərazidə səpin işləri yerinə yetirilmişdir. Erkən yazda arat və bəzi səpin qabağı işlərinin keyfiyyətli aparılması nəticəsində bitiş normal vəziyyətdə alınmışdır. 744 nəfərdən ibarət istehsalçı bu işlərin aparılması ilə məşğuldur. Hazırda təsərrüfatlarda birinci kultivasiya, ikinci kultivasiya, üçüncü kultivasiya başa çatmışdır. Bitkinin səhlənmə fazasıdır. İki şirkət üzrə 850 hektardan artıq birinci vegetasiya suvarması işləri yerinə yetirilmişdir. Bu işlərin normal vəziyyətdə yüksək səviyyədə aparılması sübut edir ki, bəli, Tərtər rayonunda bu ildə hər hektardan gözlənilən məhsuldarlıq üstün səviyyədə olacaqdır. 40 hektar sahədə pambıq becərən fermer İlkin Qurbanov 20 ildir ki, pambıqçılıqla məşğul olur və bu sahənin gəlirli olduğunu bildirir. Demək olar ki, 40 hektar sahəmin hamısı lazer sortudur. Daraq tutumu yaxşıdır, bitki sıxlığı yaxşıdır, bitiş qaydasındadır. Yəni, əvvəlki illər kimi və daha yaxşı məhsullarlıq gözləyirik. Hər şey qaydasındadır. Azərpambıqla Tərtər filialı ilə müqavilə bağlamışıq. Bütün dəstəklərini görürük. Yəni, mütəxəssis cəhətdən kübrələrin, dərmanların verilməsi, maddi dəstəklər var. Vaxtı-vaxtında hər şey qaydasındadır. Texnika cəhətdən problemimiz yoxdur. Son dövlətin dəstəyini də görürük. Hər kilosuna görə 18 qəpikdən, yəni məhsullarlığa görə. Əvvəlki illərdən 10 almışıq. İnşallah bu ildə alarıq. Yəni, hələ ki, heç bir problemimiz yoxdur. Suvarma sahələrin üzərində artizan, yəni suni çıxarılma var, hamısının əksəriyyətində var, çox hissəsində. Biz istifadə edirik, arz sularında hələ ki, müəyyən fasilələr var. Onu da qeyd edək ki, rayon üzrə fermerlər əkin sahələrində BA-440, Bəyaz Altun, 1010 və Lazer sortlarından istifadə ediblər.